Qarşıdakı 5 il ərzində 400 azərbaycanlı gənc dövlət proqramı çərçivəsində xarici ölkələrin nüfuzlu ali təhsil müəssisələrində tam ödənişsiz təhsil ala biləcək. Lakin həmin şəxslər məzun olduqdan sonra ölkəyə qayıtmalı və 5 il Azərbaycanda işləməlidirlər. Dövlət proqramı çərçivəsində sənədlərin qəbulu proseduru müəyyənləşib. Xaricdə təhsil almaq hüququ qazanacaq 400 nəfərin 80%-ni magistratura pilləsi, 20%-ni isə bakalavriyat pilləsində oxumaq istəyənlər təşkil edəcək. Dövlət proqramından yararlanmaq istəyənlər üçün həm bakalavriyat, həm də magistratura pillələri üzrə xüsusi meyarlar var. Məsələn, bakalavriyat pilləsində təhsil almaq istəyənlər mütləq oxuyacaqları universitetdən qəbul sənədi almalı. Dövlət imtahan mərkəzinin keçirdiyi imtahanlarda texniki sahə üzrə 400-dən, humanitar sahə üzrə isə 550-dən çox bal toplamalıdır. Həmçinin xarici dil sertifikatına malik olmaları mütləqdir. Beynəlxalq olimpiyadalarda göstəricisi olan şəxsləri bəzi imtiyazlar gözləyir. Seçim qaydaları magistratura hissəsində də biraz daha sadədir sənədlər. Yəni sadə dediyimiz din balı və SAT, IELTS bunlar, bu SAT hissəsi çox da onlar tətbiq olunmuyub. Əsas yenə nazirliyin elan elədiyi prioritet ixtisaslar və universitetlərdən qəbul sənədinin alınmasıdır. Eyni zamanda dil sertifikatı həm bakalavrda, həm magistraturada hökməndir, tələbdir. Yəni kimsə əvvəlki təhsilinin ingilis dilində oxusa belə, hökmən hər kəs indiki, hal-hazır ki, ingilis dili və yaxud Çin dilisi, fransız dilisi hansı dildə təhsil alacaqsa, onun Ümumi Avropa çərçivə sənədi üzrə nəzərdə tutulan C1, yəni C1 səviyyəsi üzrə minimum o bilgiyə sahib olmalıdır. Qəbul 3 mərhələdə həyata keçiriləcək. İlk addım olaraq xaricdə təhsil almaq istəyən şəxslərin müraciətləri qəbul ediləcək. Müvafiq elektron sistem üzərinə müraciətlər yaradılacaq və sənədlər tələb olunduq şəkildə və düzgün şəkildə təqdim olunacağı təqdirdə bizim ikinci mərhələ, ekspertiza mərhələmiz başlayacaqdır. Ekspertiza dediyimiz müvafiq sənədləri, təqdim olunan sənədləri müvafiq qaydalar çərçivəsində tənzimləməsini həyata keçirən bir prosesdir və bu prosesdən də bütün sənədlərə cavab verən namizədlər, bütün tələblərə daha doğrusu cavab verən namizədlər bizdən növbəti sonuncu mərhələ olan müsahibə mərhələsinə buraxılacaqlar. Sonuncu mərhələdən 40 balı toplayan namizədlər növbəti mərhələ adlanan müsabiqəyə keçid əldə edəcəklər. Bu mərhələdə bakalavriyat pilləsi üzrə beynəlxalq olimpiyada qalibləri, magistratura pilləsi üzrə isə yüksəliş müsabiqəsinin qalibləri birbaşa qəbul alacaqlar. Sənəd qəbuluna iyunun 6-sında başlanılması planlaşdırılır. Bu müddət 20 günü əhatə edəcək. Bütövlükdə prosesin avqustda yekunlaşdırılması planlaşdırılır. Nərgiz Elmanqızı, Qadir Əliyev, ARB Xəbər.